Bortunda Rusya sülh məramlıları olan 12 ədəd il-76 təyyarəsi Ermənistana enib. Bu barədə RİA Novosti Rusiya Müdafiə Nazirliyinə istinadən xəbər verir. Qeyd edilib ki, içərisində Rusiya sülh məramlı qüvvələrinin komandanlığı zabitləri və 15-ci sülh məramlı briqadanın hərbçiləri olan 12 il-76 hərbi nəqliyyat təyyarəsi Ermənistan Respublikasına çatıb. Onlar 200-dən çox hərbi personalı, zirehli personal daşıyıcılarını, zirehli maşınları və rabitə vasitələrini təslim ediblər.